Gəncə sakini Elnarə Şabanovaya aid sayğacın problemi ilə bağlı videonu onun qohumu Elçin Cavadov göndərib. Videonu təqdim edirik. Deməli, gəlib bu çoçki dəyişiblər, söküb köhnə çoçki yerinə qoyublar təzə çoçki. Bu təzə sayğacın 4 ay üstündən keçəndən sonra gəlib cərməni yazıblar ki, bəs çoçkin bu hissəsində, bu borunun içəri hissəsində klapan var, klapan deşilib. Bunun da, mən sual verəndə ki, bu klapan necə deşilib ki, blomb üstündədir. Mənə yücrə bəhanələr gətirirlər ki, Azərqazın əməkdaşları, Azərqazın işçiləri, regionalın qaz idarəsinin müdürü, Gəncə qaz idarəsinin müdürü. Yücrə bəhanələr gətirirlər ki, küçədən keçən bəlkə deşilib. Sonra deyirlər, sən evi kimdən almışsansa, 5 il bundan qabaq olan evin sahibini ver məhkəməyə, yaqın o, Azərqazın əməkdaşları təzə çoçik qoyanda, o köhnə çoçiki qoyanda, onlara pul təklif edib, pul verib, onlar çoçikin içini deşiblər. Köhnə eviyyəsi də, mən evi kimdən almışamsa, o adam da yoxdur həyatda. O adam rəhmətə gedib. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyinin mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərovun mövqeyini öyrəndik. Bu abonentin istifadəsində olan qaz sayğacında deşilmə faktı öz təsdiqini tapıb laborator analiz zamanı və qeyd edim ki, bu analizlər təkcə Azərqaz əməkdaşları tərəfindən həyata keçirilmir. Sayğacların müdaxilə halları baş verərsə, Metrologiya Departamentində Azərqazdan başqa digər iki dövlət qurumunun nümayəndələrinin, Antinsar və İstehlak Bazarının Nəzarət Dövlət Xidmətinin və Energetika Nazirliyinin Enerji Tənzimləmələri Agentliyinin nümayəndələrinin iştirakı ilə yoxlanış həyata keçirilir və yekun olaraq rəy formalaşır və onlar yekun sənədə imza atırlar. Sayğac möhürlü sayğacdır, amma möhürü yerində qalmaq şərti ilə onun içərisinə deməli, deşik açıldığı faktı aşkarlanır. Bu da sırf müdaxilə halıdır. Amma abonent əgər bu ona yazılmış, itirilmiş qazın bərpası ilə bağlı borcdan narazılıq edərsə, o halda təkrar müraciət edə bilər, özünün iştirakı ilə bir daha laboratoriyada bu prosesə nəzər yetirmək olar, sənədlərlə tanış ola bilər və s. addımlar atıla bilər.